Niyam Salami'den ittihamlara cevap. Sizin hesabınız 100 manat tutursa 25 manatını Niyam'a harcamak istemezsiniz. Noğuhan Deniz İnstitradi Merkezi'nden alınan yüksek hesabın fotosu sosyal şebekede paylaşılarak müzakirelere sebep olmuştu. Niyam mekanında ümumi hesabın 25%'in hizmet hakkı kimi tutulması barədə tənqidlərə restoranda çıxış edərək cavab verib. Bura gələnlər zəng edir və onlara bütün şərtlə izah olunur. Hər gün 3 masa da olsa ansambola canlı ifalar təqdim edəcəyim. Mən hər şeylə maraqlanıram. Bu yaxşı iş görünür. Hər şeylə maraqlanıram. Şikayətlərə də qulaq asıram. Məsuliyyəti üzərimə götürmüş. Servis haqqı gedir. Qardaşım, burada belə yazılıb ki, servis haqqı. Mən o çəkədə baxdım. Bunun keçinci və elə deyil. Servis haqqı. Servis haqqı yazılır. Servis haqqı o 25 var. O servis haqqı ümumi yazılır. Hə, o servis haqqı. Niyam bəlkə də qorxub görə yazılsa ki, Niyamın oxumağına tam çıxdı bu pul. Çağırırlar ki, qardaş, oxuma. Sağ ol. Gördü, tək Niyam deyil axı. Musiqisiz də şey olmaz da. Tək Niyam deyil axı, 4-5 nəfər şey var, 4-5 nəfər müğənni çağırırlar. İstənilir axı. Yox, indi Niyam dostumuzdur. Ora ad yazsa, deyəcək, qardaş, mən oxumuram, mən başım sakitçilik istəyir, zəhmət olmasa bu pul oradan çıx. Əgər özünə rəva bilirsənsə bunu, bax, o prizmadan şərh eləməliyik də biz xəbəri. Sən özünə rəva bilirsən, tutan 300 manatdır sənin hesabın gəlib. 225 manat belədir, 75 manat yazılıb servis. Rahatsızlıqla verərsən onu Niyam restoranda. Mən vermərəm. Əgər Niyamın restoranını mən geyirəmsə. Niyam deyil, qeyri Niyam. Mən vermərəm. Verərsən o pulu. Mən vermərəm. 75 manat sual eləməzsən. Yox, hamı bilir. Mən vermərəm. Hamı bilir ki, hamı bilir ki. Vüqarın restoranında şov müğənniləri olur. Qiymət də budur. Əvvəlcədən sifariş olur. Özü də bu qiymət şey eləyirsən, afisant menyonu təqdim eləyəndə, sən soruşursun onunla, bu neçədir, bu neçədir, bu neçədir. Yenə deyirəm. Yox, Fərdanın sözündə başqa bir şey var. Sənin yediyin, işləyivin burada var. Pomidor, xiyar, nə bilim, sac, mac, o, bu da Allah bərəkət verir. Acı bir bərək. 225 manat. Bu bitdi. Bitdi. Servis? 75 manat. Başa üstün abi, onu verərsən, verməzsən. Oranı çıxdan danışıram. Yox, inanmıram vermi verərsən. Deyirəm, vermi. Sən yediyin işləyin pulu 25-dir. Yəni, hesablamsan ki, 10 manat verərəm. İndi bir dənə belə bir deyim. Hamımız 15 manat, 20 manat. Hamımız bir işləsin deyil. Az çox restoran bilir. Şov proqramı bilir. O şov proqramı mən bildiyim qədər ona görə qoyurlar ki, müştəri ora gəlsin də. Buradan peyziyə baxsın. Onun adı qurban olum şovdur da. Bəli, da şovdur. Bu hər yerdə var da. Adam qazıtlamaq deyil. Axı, Niyam bizim qardaşımızdır. Hər yerdə var. Bəli, qardaşımız reallıq, reallıq. Yəni, Niyam deyir ki, mənə qulaq asmaq istəmirlər. 25 manat mənə xərcləmək istəmirlər. Heç vaxtı Niyama, yəni Niyamın bütün konsertləri, harda konsertdə ağzına kimi dolu olub, mən özüm onun səsinin hayranıyam türklər demiş. Niyama nə qədər istən xərc deyirlər, o servis temasıdır. Biraz o servis, biraz qızıl verir. Hə, 75 manat mən zorla nətər verir. Mən bunu şov yaz verim. Onsa orada. Mən orada salcı yerim, orada da Niyam kimi sənətkar doğudur, əlbəttə, amma mən yazıq ki, şovdur da. Bir də öncədən desən ki, Niyam olsa, misal, şov proqramı olan günləri budur. Nəsə, vermirik. Yəni, anlaşılmazlıq olub. Bir dənə, bir dənə şey var orada. Adam dayanıb hasardan kullanıb otumayıb, doğru. O zəng edib ki, doğru. Şov proqramlar olan restoranlarda afisantlara pul vermirlər. Afisantlar faizlə işləyir. Ola bilər, hə? O da qeyd olunur orada. 25 faiz mi? Afisantlar faizlə işləyir. Məsələn, sən... 3 dənə stul veriblərsən. 100 manat hesabın 10 manat sən. Ölən verəm. Amma 10 manatdır. 10% da, yəni 25 manat yoxdur. Hədə 107-sə 10 manat. Həm də şov proqramı olan restoranlardır. Biz 70-də o qədər servis görmüşük, 5 manat. Həm də məhəmməzdim, şov proqramı olan restoranlarda, başqa restoranlarda kebab 1 manatsa, orada 1 manat 50 qəpiydir. Elə də olmalıdır. İndi bunlar da... Komfortdur da. Yığıblar. Nəsə, şov.